Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binəqə qəsəbəsində Ülvi evinin yaxınlığında əsas yola, marşruta, məktəbə, bağçaya yaxın olan bir ərazidə gözəl belə bir üç otaqlı evimizin təqdimatına gəlmişəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi evimizin həyəti sahəsidir. Rahatlıqla maşın yerləşir, çıxsaq 2 dənə maşın yerləşə bilir. Evimizin sağına da, arxasına da belə bir keçid var. Daxil olaq evimizin içi ilə sizə tanış edeyim dəyərli izləyicilərimiz. Daxil olduqda gözəl belə bir dəhliz qarşılayır bizi bu formada. Gördüyünüz kimi solda mətbəx qarşılayır. Mətbəx mebelimiz qiymətə daxildir. Gördüyünüz kimi tam təmirli evdir. Sağda isə geniş belə bir qonaq otağı qarşılayır bizi bu formada. Burada bir yataq otağımız gördüyünüz kimi. Burada ikinci yataq otağımız bu formada. Burada isə sanuzel hamamımız istif olunandır. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 55 min manata satışa çıxır. Real alıcıya gözəl bir endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə nömrələrimizlə əlaqə saxlayarsınız inşallah.